Bizim sifarişimiz ad olarak təəssüf ki, məxfilik prinsipini qoruyub, mən onu deyə bilməyəcəm sifarişin kim olduğunu. Nə vaxt tender keçirir? Onu siz sifarişdən sorsanız yaxşı olar. Füzuli Beynəlxalq Hava Limanının tikintisində iştirak edən şirkətlərin danışmaq istəmədikləri mövzu tenderdir. Dövlət büdcəsindən əslində o sahibkarlara dövlət arasında necə nizamların o detalları mən dəqiq deyə bilmərəm. 28 ildən sonra Qarabağda tikilən ilk hava limanının neçəyə başa gəlməsini nə rəsmi qurumlar, nə də şirkətlər açıqlayır. 26 oktyabrda iki ölkə başçısının iştirakı ilə açılışı edilən Füzuli Beynəlxalq Hava Limanı 8 aya tikilib. Açılışda çıxış edən ölkə başçısı İlham Əliyev deyib ki, inşa işlərini Azərbaycan və Türkiyə şirkətləri görüb. Bu bizim birgə uğurumuzdur. İstifadəyə hazır olduğu bildirilən Füzuli Hava Limanının tikintisinə 2021-ci ilin yanvarında başlanılıb. Hava limanının uçuş enmə zolağının uzunluğu 3000 metr, eni 60 metr, peronun sahəsi isə 60.000 kvadrat metrdir. Elə həmin ərəfədə hava limanının tikintisinə başlanılan 2021-ci ilin yanvarında İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti Füzuli Airport Məhdud Məsuliyyətli Cəmiyyətini dövlət qeydiyyatına alıb. Füzuli hava limanının idarəçiliyi bu şirkətə həvalə olunub. 35 milyon manatlıq nizamnamə kapitalı olan Füzuli Airport Məhdud Məsuliyyətli Cəmiyyətinin qanuni təmsilçisi açıqlanmır. Şirkətin qeydiyyatdan keçdiyi ünvan Silkway Holding Məhdud Məsuliyyətli Cəmiyyətinə daxil olan bir neçə şirkətin qeydiyyat ünvanı ilə eynidir. Qarabağda görüləcək işlərə bu ilin büdcəsindən 2,2 milyard manat ayrılıb. 2021-ci ilin dövlət büdcəsində hava limanının tikintisinə nə qədər vəsait ayrıldığı barədə ayrıca qeyd yoxdur. Ancaq Dövlət Statistika Komitəsinin məlumatından aydın olur ki, 2020-ci ildə Füzulidə tikinti quraşdırma işlərinə 65 milyon manat, 2021-ci ilin ilk 6 ayında isə 75 milyon manata yaxın vəsait xərclənib. Füzuli Hava Limanının tikintisi ilə bağlı dövlət satın almalarının saytında hər hansı tenderə rast gəlinmir. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin vitse-prezidenti Eldar Hacıyev Füzuliyə olan sınaq uçuşu zamanı jurnalistlərə açıqlamasında hava limanının tikintisinin neçəyə başa gəldiyi sualına hələ tikinti bitməyib və rəqəm bəlli deyil cavabını verib. Artıq tikintinin bitdiyi elan edilib. Amma Azərbaycan Hava Yolları işlərin neçəyə başa gəlməsi, tender keçirilib-keçirilməməsi, hava limanında hansı şirkətlərin işləməsi, onların necə seçilməsi və bu kimi digər suallarımıza cavab verməyib. Dəqiqləşdirə bildirdiyimiz bu şirkətlər hava limanının tikintisində iştirak edib. İstənilən aeroportların, Zəngilan filan, digər aeroport, Füzuli aeroportunun və digər ümumiyyətcə açılan müəssisələrin, təmir olunan müəssisələrin, yenidən qurulan müəssisələrin Göknurun kabelinə tələbat olduğu üçün istehsalımız daha artır və buradan Qarabağa, Şuşaya, Xankəndinə, Zəngilana, Füzuliyə bizim Göknurun məhsulları yola salınır. Araşdırmalarımız zamanı məlum olur ki, 2003-cü ildə yaranan Göknur Bakı LTD şirkətinin qanuni təmsilçisi Rahib Rızayev, Azərenerji Açıq Səhmdar Cəmiyyətinin sədri Balababa Rızayevin qardaşıdır. Onların hər ikisi Zirə qəsəbəsində eyni ünvanda qeydiyyatdadılar. Orxan Abdullayev Qarabağa göndərilən kabellərin əksər hissəsi Göknura məxsusdur desə də, şirkətin satış meneceri Ramin Mustafayev bildirib ki, kiçik sifariş olduğu üçün bu satın alma ilə bağlı tender keçirilməyib. Bütün kabelləri biz verməmişik, bir qismini təmin etmişik və bu çox qırda bir şey olduğu üçün də tender keçirilməyib. Həm də təcili idi, tələsirdilər. Odur ki, birbaşa materialları istədilər, biz də verdik. Ramin Mustafayev verdikləri material müqabilində nə qədər vəsait əldə etdikləri ilə bağlı suala cavab verməyib. Hava limanının tikintisinin layihə rəhbəri Selim Akbay Füzuliyə sınaq uçuşu zamanı jurnalistlərə açıqlamasında deyib ki, aeroportu 12 türk şirkəti inşa edib. Ancaq o da şirkətlərin adları və ya onların necə seçilməsi barədə məlumat verməyib. Tork Çelik Taahhüd İnşaat Sənayi Dış Ticarət Limited şirkəti isə hava limanının metal, çelik konstruksiya işlərini həyata keçirib. Şirkətin rəsmisi Tamer Tanrıverdinin verdiyi məlumata görə, hava limanında ümumilikdə 1000 tonluq metal, çelik konstruksiya işləri görüblər. Tendərə gəlincə, şirkətin nümayəndəsi ASG Construction'ın elan etdiyi tendərə qatılıb qalib gəldiklərini deyib.
Sərf olunan və qazanılan vəsaitlə bağlı açıqlama vermək isə bizim tərəfimizdən uyğun olmaz. Bunun üçün əsas şirkət olan ISG Construction-a müraciət edin. ASG Construction, Aviation Services Group şirkətinin daxilində yaradılmış 6 şirkətdən biridir. Aviation Services Group məhdud məsuliyyətli cəmiyyəti 2019-cu ilin noyabrında yaranıb. Nizamnamə kapitalı 1000 manat olan şirkətin qanuni təmsilçisi Teymur Namikoğlu Məmmədovdur. Teymur Məmmədov həmçinin İpək Yolu Sığorta və Azal Sığorta şirkətlərinin direktorlar şurasının sədridir. İpək Yolu Sığorta 2011-ci ildə Azal Sığorta Açıq Səhmdar Cəmiyyətinin bazasında yaradılıb. Silkway Holding məhdud məsuliyyətli cəmiyyətinə daxildir. Şirkətin nizamnamə kapitalı 2019-cu ildə 14.77 milyon manat olub. Səhmlərinin 38.74% Azal prezidentinin qızları Cəmilə Cahangir qızı Əskərovaya, 38.74% Məlahət Cahangir qızı Əskərovaya, 19.5% Silkway Airlines şirkətinə, 3.47% isə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinə məxsusdur. Dövlət satınalmaları üzrə ekspert Vüqar Hüseynov deyir ki, adətən tender müsabiqəsi ilə bağlı dövlət satınalmalarının saytında elan yerləşdirilir. Həmçinin sonda həmin tenderin qalibi ilə bağlanmış müqavilələr də saytın qeydiyyat bölümündə yayımlanır. Elanın olmaması müsabiqə keçirilməməsinin göstəricisidir. İqtisadçı Natiq Cəfərli deyir ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərində hava limanlarının tikintisinə nə qədər vəsait ayrıldığı və ya xərcləndiyi açıqlanmayıb. Sadəcə bu ilin büdcəsindən təmir bərpaya ayrılan vəsait məlumdur. Bu rəqəm 2 milyard 300 milyon manatdır. Füzuli hava limanı kimi vacib infrastruktur, bahalı infrastruktur layihəsi haqqında məlumat yoxdursa, belə çıxır ki, yəni bu tendersiz və dövlət satınalmaları ilə bağlı qanunvericiliyə uyğun olmadan həyata keçirilib və hansısa bir şirkətlərin orada müsabiqə formasında iştirakı yəqin ki, olmayıb. Bəlli bir şirkət olub, öncədən çox güman ki, onunla danışılıb və müqavilə şərtləri razılaşdırıqdan sonra işə başlanıb. İqtisadçı bildirir ki, növbəti ildə Hesablama Palatasının hesabatlarından müəyyən rəqəmləri görmək mümkün ola bilər. İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti tenderlə əlaqəli suallarımıza cavabında bildirib ki, bu məsələlərlə bağlı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinə müraciət edin. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti sorğumuza cavab verməyib. Azal, dövlət tərəfindən bütün tərələr alınıbdır. Dövlət tərəfindən bütün aeroportlar tikilibdir. Bəs bunun dövlətə verdiyi mənfəət gəlir nədir? Bu tərələr alınır, onlar istismar edilir. Bəs bunun gəliri hardadır? Nə vaxt bu ödəniləcək? Və sonra götürdüyü kreditləri gərək dövlət zəmanəti hesabına biz ödəyək. İqtisadçı Natiq Cəfərli deyir ki, hər ili ziyanla başa vuran Azalın əməliyyatlarına görə son 5 ildə dövlət büdcəsindən 400 milyon manata yaxın dotasiya ayrılıb. Azal 2020-ci ildə 2017-ci ilin göstəricilərini yayıb. Maliyyə hesabatına görə qurumun yığılmış zərəri 1 milyar 433 milyon manata çatıb. Bundan başqa 2020-ci ildə koronavirus pandemiyası ilə bağlı dövlət büdcəsindən Azala 86 milyon 900 min manat yardım edilib. Səhimləri 100% dövlətə məxsus aviaşirkətin nizamnamə kapitalı 823 milyon 974 min manatdır. Bu vaxta qədər Azal açıqlamayıb ki, şirkət nəyə görə zərərlə işləyir. İqtisadçılar deyir ki, qapallığın əsas səbəbi korrupsiyadır. Ölkə başçısı İlham Əliyev Azalın fəaliyyətindən narazı qalsa da, Füzuli Beynəlxalq Hava Limanındakı işlər də bu şirkətə həvalə olunub.